2020-ci ildə ixrac edilmiş qeyri-neft sektoruna aid malların siyasında qızıl 349,5 milyon manatla birinci olub. Bu uğurda Azərqold Qapalı Səhmdar Cəmiyyətinin böyük rolu var. Bu fikirləri Azərqold Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Zakir İbrahimov ötən ilin yekunlarına və qarşıda duran vəzifələrə həsr olunmuş mətbuat konfransında bildirib. Ötən il cəmiyyətin dünya bazarlarına çıxartdığı qızıl və gümüşün həcmi artmışdır. Belə ki, ötən ildə müqayisədə ixrac edilən qızılın artımı qeydə alınmış və 2020-ci ildə 59,4 min unsiya qızıl və 119,4 min unsiya gümüşün satışından ölkə iqtisadiyyatına 186,5 milyon manat məbləğində vəsait cəlb edilmişdir. Bu da 2019-cu illə müqayisədə 41,5 milyon və ya 29% artımla qeydə alınmışdır. Cəmiyyət tərəfindən istehsal olunan külçə və sikkələrin pərakəndə satışı ötən ildə də uğurla davam etdirilmişdir. 2020-ci il ərzində ümumi dəyəri 1,6 milyon manat olan 1275 ədəd məhsulun satışı həyata keçirilmişdir. Hesabat dövrü ərzində qiymətlərin onlayn sifarişlərin həyata keçirilməsi üçün yaradılan Azergold.gift və sosial şəbəkələr üzərindən həyata keçirilən fəaliyyət ümumilikdə satış dinamikasının da artmasına səbəb olmuş və 2019-cu illə müqayisədə 80% daha çox məhsul satılmış və əldə edilən vəsait 84% artmışdır. Zakir İbrahimov həmçinin qeyd etdi ki, işğaldan azad edilmiş ərazilərdə əlvan metalların qeyri-qanuni hasilatı üzrə fəaliyyətin hüquqi qiymət alması məqsədi ilə 2018-ci ildən araşdırmalar aparılıb. İcra edilən layihə çərçivəsində hazırlanmış məhkəmə strategiyası üzrə hesabat sənəti 2020-ci ilin iyul-dekabr ayları ərzində layihə çərçivəsində toplanılmış məlumatlar və faktlarla birgə müvafiq dövlət qurumlarına təqdim edilib.